إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Aleyküm selam ve rahmetullah berekatuhu. Kardeş soruşur ki, eğer insan hasta olduğundan oruç tuta bilmirse, hastalık da kısa müddete sağlanan hastalık değil olabilsin, ümumiyyətlə sağalmaz ve imkansız olduğuna göre de əvəzinə kimse yedizdirə bilmirsə ne etməlidir? Ümumiyyətlə, eğer yani ümumiyyətlə hastalık konkret diagnoz qoyulubsa bu heç vaxt sağalmayacaq, bu başqa şeydir. Amma ümidi varsa ki, misal üçün 3 ildən, 5 ildən sonra xəstənin sağalacaq, onda alimlər deyirlər ki, misal üçün İbn-Baz Rahimullah deyir ki, gözləsin və o sağalandan sonra o qəzalarını tutar, 2 il keçdi, 3 il keçdi, yəni qəzalarını tutar. Amma fidyə verə bilmirsə, misal üçün artıq tutaq əminik ki, xəstəliyi sağalan xəstəliyi deyil, fidyə də verə bilmirsə, İbn Seymiyyə rahimullah soruşublar onun bu sualı. Məcmu fətavasında bu vardır, yəni oruc kitabında və orada bir qadın soruşur ki, qoca qadındır və yəni xəstədir, həmçinin də ödəyə bilmir. İbn Seymiyyə rahimullah deyir ki, ümumiyyətlə yəni bu ödənilən məbləğ əslində çox kiçik məbləğdir. Və onu əslində çox adam eləyə bilər, istəsə eləyə bilər, amma deyir lap o səviyyə də, yəni o səviyyədədir ki, heç nə verə bilmir, heç onu da tapa bilmir, onda deyir onun üzərində heç nə yoxdur, yəni artıq o doyuzdurmaq da ondan düşür, çünki Allah subhanahu deyib ki, fəttəqullah məstəfadum, Allahdan bacardığınız qədər qorxun. Həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellem deyib ki, idə əmərtukum bi əmrin fəətu minhu məstəfadum, sizə bir əmr verdikdə nəyi bacarsınızsa ondan onu eləyin, bacarsınızsa onu eləyin. Həmçinin Allah subhanahu taala Bəqara surəsində deyir ki, lə yükəlləfullah nəfsən illə olsa, Allah qulun daşıya biləcəyindən artığını ona yükləməz və belə bu dəlilləri gətirir və deyir ki, onun üzərində heç nə yoxdur. Allah daha yaxşı bilir. Sallallahu nəbi aleyhi və səlləm. İnnamə l-mü'minunəl-ləzîn izə zükirəllâhu vəcələt qulubuhum.